Bugün noyabrın 6-sında səhər saatlarında Ermənistanın Hayrenik Partiyası bəyanat yayıb. Bəyanatda bildirilir ki, partiyaya məxsus könüllülərdən ibarət Hayrenik hərbi dəstəsinin bir neçə üzvü silah və qəlpə yaraları alıb. Lakin buna baxmayaraq dəstə sona dək döyüşmək əzmindədir. Bəyanatı şərh edən bəzi erməni mənbələri isə partiyadan verilmiş bu açıqlamanı çoxsaylı könüllülərdən ibarət olduğu deyilən Hayrenik qruplaşmasının tamamilə sıradan çıxması kimi qiymətləndiriblər. Əks halda bir neçə nəfərin xəsarət alması ilə bağlı durumda partiya heç bir açıqlama yaymazdı deyə erməni mətbuatı təəssüflə bildirib. Partiyanın yaydığı məlumatda isə deyilir. Vətən qarşısında vəzifəsini yerinə yetirərək Hayrenik üzvləri Ermənistan Respublikasının müxtəlif bölgələrindən toplanaraq döyüşlərdə iştirak etmək üçün Artsaxa getdi. Lakin dəstənin bir neçə əskəri düşmənlə döyüşlər zamanı güllə və qəlpə yaraları alıb. Onlara lazımi tibbi yardım göstərilib. Bizə qarşı başlanan bu müharibəni davam etdirəcəyik və onun zəfərlə nəticələnməsini təmin etmək üçün heç bir güzdəş də olmayacaq. Geri çəkilməyəcəyik, ümitsiz olmayacaq, deyə bəyanatda bildirilsə də ermənilərin ümitsizcəsinə məqlubiyyəti və dəstələrinin darmadağın edilməsini etiraf etmələri bu açıqlamadan aydın görünür. Qeyd edək ki, Azərbaycan tərəfi rəsmi olaraq dağıdılan və məhv edilən erməni birləşmələri haqqında ətraflı məlumat yaysa da, dünən axşam Qarabağda olan Fransanın Le Monde qəzetinin əməkdaşı ermənilərin Şuşa ətrafında gedən döyüşlərdə geri çəkilməmək üçün çox ciddi itki verdiyini və Dağlıq Qarabağda ermənilər arasında ciddi ümitsizliyin olduğu barədə məqalə paylaşıb.